İslamofobiyanın təsirlərini biz hiss etmişik. Bunu Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin İdarəyyətinin sədri Fərid Şəfiyev deyib. O, müxtəlifliyin qorunması 2024-cü ildə İslamofobiya ilə mübarizə adlı Beynəlxalq konfransa aid mətbuat açıqlamasında digər məsələlərə də toxunub. Bakı bir neçə gündən sonra daha bir mötəbər tədbirə ev sahibliyi edəcək. Müxtəlifliyin qorunması 2024-cü ildə İslamofobiya ilə mübarizə tezisi ilə keçirilən toplantı Beynəlxalq Multikulturalizm Mərkəzi, Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzi, G20 Dinlərarası Dialog Forumu və Bakı Təşəbbüs Qrupunun birgə təşkilatçılığı ilə baş tutacaq. Tədbirdə yerli ekspertlər, dövlət qurumlarının nümayəndələri, dini icma rəhbərləri və dövlət rəsmiləri iştirak edəcək. Beynəlxalq elmi konfransda həmçinin dünyanın 30 ölkəsindən alimlər, beynəlxalq təşkilatların ekspertləri, qeyri-hökumət təşkilatlarının nümayəndələrinə əhatə edən 130 beynəlxalq qonağın da iştirakı gözlənilir. Konfrans çərçivəsində 2 plenar iclas keçiriləcək. Bununla bağlı məlumat verən Beynəlxalq Münasibətlərin Təhlili Mərkəzinin rəhbəri Fərid Şəfiyev onda qeyd etdi ki, Azərbaycana qarşı qərəzli mövqe tutanlara cavab olaraq biz gerçəyi dünya ictimaiyyətinə çatdırmalıyıq və bu baxımdan da bu forumun keçirilməsi olduqca əhəmiyyətlidir. Konfransın iki istiqaməti olacaq. Birincisi, siyasi baxımından biz İslamofobiya qarşı nə edə bilərik? Biz deyəndə beynəlxalq ictimaiyyət, Azərbaycan və tərəfdaş ölkələr siyasi baxımından və ikinci bir istiqamət akademik baxımından. Ona görə bu konfransda siyahıya baxsaq, bir sıra qərb universitetlərin nümayəndələri gəlib burada çıxış edəcəklər. Azərbaycan dini inancılara çox həssaslıqla yanaşır və ölkəmizin qlobal problemlərə münasibəti ədalət çərçivəsindədir. Bunu isə Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin icraçı direktoru Rəvan Həsənov dedi. İslam icmasına qarşı istənilən bir coğrafiyada baş verən haqsızlığa Azərbaycan öz səsini həmişə ucaldıbdır. Bu da onun bir reaksiyadır və bu reaksiya çox sistemlidir. Bu reaksiya çox koordinasiyalıdır. Əsas məsələ də bundan ibarətdir. Onda deyək ki, tədbir 8-9 mart tarixlərində keçiriləcək və 2 gün davam edəcək. Bətorə Nəbiyeva, Üzeyir Ağayev, Space.